იგი როგორ ხარ? ვა, შალალა, ვის ხედავ? რავი, კარგა, ჩე როგორ ხარ? თქვენ როგორ ხართ, მეგობრებო? იმედია, კარგად ხართ და ყველაფერი კარგად არის, რადგან ძალიან ლამაზი დღეებია უკვე, გაზაფხულის დღეებია, მზეა, სითბოა, სინათლეა, სიხარულია და იმედია, თქვენც თავს ძალიან კარგად გრძნობთ. Benim Gürcüdilinde olan çok emosyonel girişimden sonra bugünkü dersimize başlayabiliriz. Videonun girişinden de belli olduğu kimi biz bu videomuzda insanlarla hal-əhval olmağı ve karşılığında da cevap vermeyi öğreneceğiz. Bu videomuzda necə ki yaxınlarımızla, dostlarımızla istifadə edəcəyimiz ifadələri eyni zamanda hal-əhval olarkən tanımadığımız və yaxud bizdən yaşca böyük olan hörmət göstərdiyimiz insan üçün də hansı ifadələrdən istifadə edəcəyimizi öyrənəcəyik. Birinci ifadəmiz Rogorxar. Rogorxar ifadəsi iki hissədən ibarətdir, yəni iki sözdən ibarətdir. Birinci söz necə, ikinci söz xar isə səndir, yəni necə sən, Rogorxar. Bu əm səndir, ik iniz dırlar ifadələri, şəkilçiləri daha doğrusu, Gürcü dilində sözdən ayrı yazılır. Məsələn, Rogor var, Rogor xar, Rogor aris. Rogor vart, Rogor xart, Rogor ariyan. Bu ifadəni bəzilərimiz belə də öyrənmiş ola bilərik. Rogor axar. Rogor axar ifadəsi qramatik cəhətdən yanlışdır və bu daha çox bölgələrə və bölgələrdə danışılan Gürcü dilinin ləhcələrinə aiddir. Buna görə də daha akademik, daha ədəbi dildə danışmaq istəyiriksə, roqoraxar yerinə roqorxar ifadəsindən istifadə etməliyik. Roqorxar və yaxud roqoraxar ifadələrinə alacağımız cavab belə ola bilər. Qarqat. Qarqat var. Aramişavs. Ravi, qarqat. Ravi, aramişavs. Aramişavs sözü Aramişavs deyə ayrı-ayrı yazılmalıdır bir-birindən, ancaq bəzi insanlar bunu səhv edərək birlikdə də yaza bilir Aramişavs deyə. Ravi ifadəsi isə əslində iki müxtəlif sözdür, ra-vi, ancaq vi tam şəklində deyil burada, sonunda ti olasıdır, viti. Raviti, yəni nə bilim, hardan bilim, bilmirəm. Ancaq bunu bundan əvvəlki videolarımda da qeyd etdiyim kimi, insanlar asana qaçıb raviti ifadəsini ravi deyə deyirlər. Ki, Azərbaycan dilində də beləndir. Çünki nə bilim demək əvəzinə çox insan nəm deyir. Nəm, yaxşıyam. Ravi, qarqat var. Siz bu sualı sizə verən insanın da halını soruşmaq istəyirsinizsə, şenro qorxar deyə cavab qaytarmalısınız. Sən necəsən? Qarqat. Şenro qorxar. Ravi, aramışavs. Şenro qorxar. Ravi, qarqat. Şenro qorxar. Daha da qısa deyə bilərik. Ravi, şen? Qarqat, şen? Biz cavab verərkən və sualı qaytararkən ortada təşəkkür də edə bilərik. Yəni, qarqat var. Madloba. Şenro qorxar. Ki, mən çox vaxt belə istifadə edirəm. Azərbaycan dilində də belədir. Yaxşıyam, sağ ol. Sən necəsən? Qarqat madloba şen? Qarqat madloba şen ro qorxar. Ro qorxar ifadəsini insanlar tez-tez başqa cürdə deyir. Ravaxar. Ravaxar yenə roqoraxar sözü kimi daha çox bölgələrə, qeyri-formal, çox səmimi söhbətlərə və münasibətlərə aiddir. Bizə sən necəsən deyə sualı geri qaytarırlarsa, mən də yaxşıyam deyə cavab verməliyəm. Met qarqat var. Burada artıq ç gəlir ki, bu da Azərbaycan dilində də şəkilçisidir. Yəni, mən də, sən də, o da. Met qarqat var. Şent qarqat xar. İsit qarqadaris. Çvent qarqat vart. Tkvent qarqat xart. İsinit qarqadariyan. Bundan əlavə, Rəşrəbi. Rəşrəbi sözbəsöz nə edirsən deməkdir. Ki, hal-əhval olarkən biz çox vaxt bu sözdən də istifadə edirik. Necəsən, nə edirsən? Rogorxar, rəşrəbi. Ya da tərsinə deyə bilərik. Rəşrəbi, rogorxar. Nə edirsən, necəsən?
Ancaq burada da yenə asana qaçıb rəs şivrəbi deyə s ilə ş hərflərini yan-yana çətinliklə deməkdənsə s-nı tamamilə götürüb bu r ilə şivrəbi birləşdirib rəşvəbi deyirik. Deyirik, amma mən şəxsən demirəm, çünki mənə görə qrammatika qanunlarına uyğun deyil və rəs şivrəbi olmalıdır. Niyə qısaldılır? Çünki Azərbaycan dilində də belədir. Rəşvəbi gürcü dilindədirsə, Azərbaycan dilində nə edirsən və yaxud nə eyliyirsən sözlərini birləşdirib nə eyliyirsən deyə insanlar istifadə edirlər. Buna insanların verəcəkləri cavablar onların nə etdiklərinə görə təbii ki, dəyişə bilər. Amma standart olaraq arapers deyə cavab vermək olar. Və yaxud sağlıq salamatçılıqdır. Şvidoba, rabi, nə bilim, sağlıqdır. Arapers, rabi, şənra şrebi. Arapers, rabi, şvidoba, rabi. Və geri cavab qaytarmaq üçün də şənra şrebi. Sən nə edirsən, sən nə inirsən? Buna oxşar başqa bir ifadə də raxdeba şəngən. Sən tərəfdə, səndə nə baş verir, nə var, nə yox, nə inirsən? Burada da eyni cür cavab verə bilərik. Şvidoba, ravin. Araperi, ravin. Şəngən ya da şəngən raxdeba. Buna oxşar başqa bir sualda Rogor midis, şənisakməbi. Şənisakməbi, rogor midis. Sənin işlərin necə gedir? Nel-nela, ravi. Yavaş-yavaş. Nel-nela. Sakməbsəc ara uşos. Və biz bu insanın özünü də keçib, onun ailə üzvlərinin halını da soruşa bilərik. Şənə bir rogor arayan. Qarqad arayan. Madloba. Ara uşavd. Madloba. Ailə üzvlərini soruşmaq üçün başqa yol da var. Ocaq şirogor xart. Ailədə, evdə necəsiniz? Ravik, arqat vart, şvidoba. Nə bilim, yaxşıyıq. Salamatçılıqdır. Və yaxud ümumilikdə bir yeniliyin olub-olmadığını soruşmaq istəyiriksə, axali raris. Raris axali. Yeni nə var? Deyə sual verməliyik. Cəbcərobit arapeli. Hələlik heç nə. Hələ ki, heç nə. Şənqən raris axali. Bunlar bizim çox səmimi olduğumuz və yaxud sən deyə müraciət etdiyimiz insanlarla istifadə edəcəyimiz ifadələridir. Bundan əlavə çox rəsmi yerlərdə siz deyə müraciət etdiyimiz insanlarla istifadə edəcəyimiz başqa iki ifadə də var. Rogor bizən dəvid. Bu suala cavabımız da özü kimi çox ədəbi və mədəni olacaq. Qarqat qmadlobd tavad Qarqat qmadlobd tkvin qmadlobd Məc qarqat var. Ümumiyyətlə, yaxşıyam sözünü çıxarmaq da olar. Çünki rəsmi yerlərdə sadəcə çox sağ olun, minnətdaram desək də kifayətdir. Qmadlobd tavad? Qmadlobd tkvin? Fikir verdinizsə, madloba da qmadlobd oldu. Yəni, necə olmalıdırsa qrammatik cəhətdən elə oldu. Rəsmi yerlərdə və yaxud siz deyə müraciət etdiyimiz insanlarla istifadə edəcəyimiz ikinci ifadədə Rogor gegitxot. Hərfi tərcümədə sizi necə soruşum, necəsiniz deməkdir. Və verəcəyimiz cavab da, qaytaracağımız sual da eyni cürdür. Qmadlobd tavad. Gəlin bu videoda öyrəndiyimiz sözləri xatırlayaq. İsimlər. Araperi, heç nə. Şənəbi, sizinkilər. Hərfi tərcümədə səninkilər deməkdir. Hərfi tərcümədə sizinkilər isə tkvənəbi. Deməkdir. Sakme, iş. Ocaqi, ailə. Zərflər. Nel-nela, yavaş-yavaş. Cer-cerobit, hələ ki, hələlik. Şəngən, sən tərəfdə. Feillər. Codna, bilmək. Və yaxud codna isim də ola bilər. Bilgi deməkdir. Qitxva, soruşmaq. Və yaxud ism olaraq, sual. Sifət. Axali, yeni. Qarqat məqobrəbo. Şalalala, dandararadana, nananana, lalalala, şalalala. Ək şalala arasındır.